Hazır daxili ipotekada, faizsiz ipotekada sizə bir mənzil təqdim edirəm. Dəyərli izləyicilər, biz hal-hazırda Suraxanlı rayonu Zığ qəsəbəsində Yeni Zığ yaşayış kompleksində bir otaqdan iki otağa düzəlmiş 60 kvadratlıq bir mənzilin daxilindəyik. İki otağa düzəlmiş studiya formasında olan bir mənzildir və hal-hazırda mənzildə kirayə qalır, kirayə yaşayır daha doğrusu. Və mənzilimiz hazır daxili ipotekadadır. İpoteka şərtləri barəsində tək şəxsiyyət vəsiqəsindəndir, onu da qeyd edim. İpoteka şərtləri barəsində videonun sonunda izah edəcəm. İndi biz mənzil barəsində, mənzilin daxilindən daha ətraflı məlumat verək. Studiya zal formasındadır. Gördüyünüz kimi mətbəx mebeli demək olar tavana qədər quraşdırılıb. Mənzil tam təmirli mənzildir. Yeni təmirdən çıxıb 2 aydır mənzildə kirayə qalır. 11 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Yaşayışın birinci mərtəbəsi, yəni obyektin üstündədir. Bura giriş xol hissəmizdir. Giriş hissədən sol tərəfdə ümumi olan hamam otağımız var. Gördüyünüz kimi bütün aksesuarlarımız quraşdırılıb. Duş kabin üçün yer qoyulub. Zalı bu rakursdan da çəkək və bura isə bizim yataq otağımızdır. Yataq otağının qarşısında eyvanımız var. Eyvana keçid eləyək. Eyvan və eyvandan görüntü Mayak rezidensə tərəfdir. Dəyərli izləyicilər, mənzilin ilkin ödənişi 85 min manat təşkil edir. Sənədləşmə daxil. Bütün sənədləşmə xərci mənzilin ilkin ödənişinə daxildir. 42 ay aylıq ödəniş isə 600 manat təşkil edir. Bu mənzilə sahib olmaq üçün tək şəxsiyyət vəsiqəsi yetərlidir. Dəyərli izləyicilər, əlavə məlumat üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.